Lazımdırsa şehriyata lazımlı kes olsun, məhdus bizim çoğsuz və bu dünya qəfəs olsun. Dahi bu cavan şairi sıxma həvəs olsun, şehriyata lazımdır bəzəklər bu tərəfdən. Hə, şehriyata lazımdır bəzəklər bu tərəfdən. Şimdi orkuya düşmüşdür ürəklər bu tərəfdən. Ustaddırsa əslində Qəzərxan niyə qorxur, sözdür bəşərin dərdinə darman niyə qorxur. Gəldim bilirəm Azərbaycan niyə qorxur, iş yox həmi dərmanlı yeməklər bu tərəfdən. İş yox həmi dərmanlı yeməklər bu tərəfdən. Təmsil edir Azərbaycanlı cənubda, cismin şimal hiss etdir fərcanlı cənubda. Kimdir soğuşun meyxana aslanı cənubda, hər kəs bir ağızdan məni söylər bu tərəfdən. Hər kəs bir ağızdan məni söylər bu tərəfdən. Aydınlanan insan elə bir tar barışıldı. Beynimdə fikirlər dolaşıldı, qarışıldı. Keçmiş bu tərəfdən gələcəklər bu tərəfə şən. Keçmiş bu tərəfdən gələcəklər bu tərəfdən. Kim nəfsini dünyaya tamah etməyə qoymur, Allah onu qəm çəkməyə ah etməyə qoymur. Qəşən. Allah onu qəm çəkməyə ah etməyə qoymur. Allah'a olan sevgi günah etməyə qoymur. Etsəm yazacaq çünki mələklər bu tərəfdən. Etsəm yazacaq çünki mələklər bu tərəfdən. Biz əlbəttə ki səhmanları gördüm, dahi sözümüzdə yenə dərmanları gördüm. Mən Azəri ilk dəfə bu meydanda da gördüm. Oynatdı ilanlar bu tütəklər bu tərəfdən. Oynatdı ilanlar bu tütəklər bu tərəfdən. Şəfdən. Əşin küləyindən dönəcəkdir heçə insan. İnsan borulur gündüzə axmaq gecə insan. Qardaş sən ad gün və gəlibdir neçə insan. Qopuşdu arzularla diləklər bu tərəfdən. Qopuşdu arzularla diləklər bu tərəfdən. Şirizə anzal şunum eləyir, gəl çiğnəyə arxayımdır bir cürbürüm eləyir. Şirlər bozalarkən kəpənəklər hüzum eləyir. Meyxanə deyirlər kəpənəklər bu tərəfdən.